Bəzən imanımızın zəiflədiyini hiss edirik. Sanki ruhumuz yorulub. Dualarımız əvvəlki kimi təsirli olmur. Qəlbimiz isə rahatlıq tapmır. Amma bilirsənmi, imanın gücünü hiss etmək mümkündür və bunu hər birimiz edə bilərik. Gəlin birlikdə bu barədə söhbət edək. Əziz izləyicilər, bəhsimə burada ara verərək sizdən bir ricam olacaq. Əgər videolarımı bəyənirsinizsə, kanalımız yenidir, abunə olmağı və rəy bildirərək dəstək olmağınızı sizdən xahiş edirəm. İndi isə keçək söhbətimizə. Birinci məqam, Allahla ünsiyyəti gücləndir. Dostum, sən mi danışaq? Gün ərzində kimlərlə ən çox ünsiyyətdə oluruq? Telefonumuz, sosial media, dostlar. Bəs Allah, ona nə qədər vaxt ayırırıq? Hər gün qəlbini ona aç. Dua etmək sadəcə bir ritual deyil, bir ünsiyyətdir. Dua edərkən sadəcə sözləri təkrarlama. Onu hiss et, sanki qarşında ən yaxın dostun var. İkinci məqam, Qurana çalış, başqa gözlə bax. Düzünü de, Quran oxuyanda bəzən darıxırsanmı? Ola bilər ki, onu yalnız mükəlləfiyyət kimi oxuyursan. Amma bir anlıq düşün, əgər bu kitab məhz sənin həyatın üçün yazılmış məktub olsaydı, ayələri oxuyanda öz həyatınla əlaqələndir. Təkcə oxumaq üçün oxuma, anlamağa çalış. Üçüncü məqam, kiçik şeylərdə Allahın qüdrətini gör. İman təkcə məscidlərdə deyil, gündəlik həyatımızda da özünü göstərir. Səhər oyandığında nəfəs almaq, gözəllikləri görmək, bunların hamısı sənə verilmiş bir nemətdir. Təbiətə bax, Allahın sənə olan sevgi izlərini gör. Həyatdakı hər xırda gözəllik üçün şükür et. Dördüncü məqam, sınanmalara fərqli bax. Bəzən elə çətin anlar olur ki, sanki imanımız sınanır. Amma düşün, bu çətinliklər bəlkə də səni daha güclü etmək üçün göndərilib. Çətinlikləri imtahan kimi yox, bir fürsət kimi gör. Allahın hər çətinlikdən sonra rahatlıq verdiyini unutma. İmanın gücünü hiss etmək üçün böyük dəyişikliklərə ehtiyac yoxdur. Kiçik addımlarla başla və görəcəksən ki, ruhun işıqlanır. Unutma, Allah sənin hər addımında yanındadır. Gəlin imanımızı birlikdə gücləndirək.